Əməkdar artist Elnarə Abdullayeva bəzi sənət adamlarının geyimini tənqid edib. Axşam az xəbər verir ki, müğənni bu haqda Tarixin bir günü verilişində danışıb. O, sənətçiləri Jennifer Lopezlə müqayisə edib. Musiqi də, yemək də qayıdacaq. Bir qayıtmayan vicdandır. Azərbaycanlılar vicdanlı, qeyrətlidirlər. Bu xanım bilir ki, birinin evini dağıdıb. Xanımlarda da birgəlik yoxdur. De ki, o filankəsin evini dağıdıb, o məkanımızda harasa girə bilməz. Çıxırlar ağızlarına gələni deyirlər. Uşaqlar da bunların yolu ilə gedirlər. Soyunduqca onlara artıq pul verirlər. Geri gedirik, daş dövrünə. Bu vicdansızlığı Allah götürməz. Dünya dağılmalıdır. Efirdə də ağızlarına gələni danışırlar, sonra deyirlər mən danışıram. Nə deyim, günü-gündən lütlənin, bunu biraz nizamında edin də. Sonra deyirlər Jennifer Lopez və ya başqası belə geyinir. Onlar Azərbaycanlı müğənnilərdən yaxşı geyinirlər. Dünyanın harasında axmaq, gərəksiz, səviyyəsiz şey var cəmaatın əksəriyyəti, oxuyanlar onu götürürlər. Heç yaxşı şeyi nümunə götürən yoxdur.